Xəbər verdiyimiz kimi bugün dövlət sərhəddində Ermənistan silahlı qüvvələri təxribata cəhd edib və düşmən çevik cavab tədbirləri nəticəsində geri oturdulub. Bir neçə hərbi texnikası məhv olunub. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi qarşıdurma zamanı 12 əskərinin əsir düşdüyünü bildirib. Nazirlik ölən erməni həbsçilərinin sayının isə dəqiqləşdirildiyini vurğulayıb. Qeyd edək ki, bugün Ermənistan-Azərbaycan sərhəddində erməni ordusu təxribatlar törədib. Azərbaycan Müdafiə Nazirliyi Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində qarşı tərəfin hərəkətinin məhdudlaşdırıldığı, onun qüvvə və vasitələrinə zərər vurulduğu və erməni hərbçiləri tək silah edilərək saxlanıldığı, xeyli sayda müxtəlif çaplı silahın və külli miqdarda sursatın qənimət kimi ələ keçirildiyini bildirib.